Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Vaksinasiyada saxtakarlıq edən kişi həbs edilib, tibb bacıları isə cərimələnib. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə, koronavirus pandemiyasının yayılmasının qarşısının alınması məqsədi ilə ölkəmizdə aparılan geniş miqyaslı vaksinasiya prosesinə qarşı yönəlmiş qanunsuz əməllərə qarşı prokurorluq orqanları tərəfindən kompleks mübarizə tədbirləri davam etdirilir. Bəzi kütləvi informasiya vasitələrində və sosial media səhifələrində tibb bacısının aparılan vaksinasiya prosesi zamanı vətəndaşa peyvəndi vurma görüntüsü yaratması, əslində isə peyvəndi vurmayaraq israf etməsi ilə bağlı video görüntülər yayılıb. Faktla bağlı icbari tibbi sığortadan daxil olmuş material üzrə Baş Prokurorluğun cinayət təqibində kənar icraatlar idarəsində aparılmış araşdırma zamanı aprelin 21-də Bakı şəhəri Xəzər rayonu ərazisində yerləşən 26 nömrəli orta məktəbdə COVID-19 pandemiyası əleyhinə vaksinasiya prosesi həyata keçirilərkən 14 nömrəli Bakı şəhər xəstəxanasının Xəzər rayon dairəsinin tibb bacıları Kərimova Təbəssüm Ümmət qızı və Məmmədyarova Südabə Əhmədşah qızı tərəfindən qanun pozuntusuna yol verilməsi müəyyən edilib. Peyvəndləmə üçün müraciət etmiş şəxs Gözəlov Samir Arifoğlunun qanunsuz təklif əsasında tibb bacısı tərəfindən peyvəndin şprisə doldurulmaqla vurulma görüntüsü formalaşdırılıb. Həmin şəxs peyvəndlənmiş şəxs kimi qeydə alınmış və dövlət hesabına alınaraq pulsuz şəkildə əhaliyə vurulan peyvənd təyinatı üzrə istifadə edilməyərək israf edilib. Qeyd olunan şəxslər barəsində İnzibati Xətalar Məcəlləsinin 211.1 və 227-ci maddələri ilə inzibati xəta haqda icraatlar başlanılaraq qaydiyyəti üzrə baxılması üçün məhkəməyə göndərilib. Xəzər rayon məhkəməsinin qərarı ilə Samir Gözəlov 30 gün müddətinə inzibati həbs, Südabə Məmmədyarovaya 200 saat ictimai iş, Təbəssüm Kərimovaya isə 400 manat cərimə tənbihləri tətbiq edilib. O ki, qaldı bugün koronavirus infeksiyasına yoluxanların sayına. Nazirlər Kabineti yanında operativ qərargahın verdiyi məlumata görə, bugün koronavirus infeksiyasına 1676 yeni yoluxma faktı qeyd alınıb. 2168 nəfər isə müalicə olunaraq sağalıb. Son sutka ərzində isə 35 nəfər dünyasını dəyişib. İndiyədək ölkədə ümumilikdə 311465 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 276934 nəfər müalicə olunaraq sağalıb, 4342 nəfər isə dünyasını dəyişib. Aktiv xəstə sayı 30189 nəfərdir. Prezident İlham Əliyev Azərbaycan Respublikasının İsveçrə Konfederasiyasında və Lixtişteyn Knyazlığında fövqəladə və səlahiyyətli səfiri xanım Məmmədqızı İbrahimovanın vəzifələrindən geri çağırılması haqda sərəncam imzalayıb. Sərəncamda deyilir, Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 15-ci bəndini rəhbər tutaraq qərar alıram. Xanım Məmmədqızı İbrahimov Azərbaycan Respublikasının İsveçrə Konfederasiyasında və Lixtişteyn Knyazlığında fövqəladə və səlahiyyətli səfiri vəzifəsindən geri çağırılsın. Rusiyanın müdafiə naziri Sergey Şoygu və erməni həmkarı Vaqarşak Artunyan arasında telefon danışığı olub. Nazirlər Rusiya sülh məramlı qüvvələrinin Qarabağdakı fəaliyyətini və Ermənistan ordusunda başlayan islahatların əsas istiqamətlərini müzakirə ediblər. Tərəflər həmçinin Rusiya-Ermənistan birgə hərbi qüvvələrinin gələcək fəaliyyəti barədə də fikir mübadiləsi aparıblar. Kanadalı jurnalist Neil Hauer Rusiyanın Suriyalı muzluları Ermənistana göndərməsi barədə tweet paylaşıb. O öz tweetində yazıb. Etibarlı mənbə xəbər verir ki, Rusiya Ermənistana göndərmək üçün Wagner özəl hərbi şirkəti vasitəsilə Suriyanın cənubunda muzlular toplayır. Əvvəllər Rusiya Suriyalı döyüşçülərdən Livanda istifadə edərkən bu şirkətin xidmətlərindən yararlanmışdı. Məlumata görə Wagner Ermənistana göndərmək üçün Rusiyanın Suet şəhərindən 73 muzlu toplayıb. Onlarla 6 aylıq müqavilə imzalanıb. Muzluların məvacibi isə 2700-3000 dollar arasında dəyişir. Xəbərlərə görə əvvəllər Wagner-Livia döyüşləri üçün də muzlular yığıb. Argentinanın nəqliyyat naziri elə yol nəqliyyat hadisəsi zamanı həyatını itirib. Nazir Mario Meoni idarə etdiyi avtomobil San Andres de Giles şəhəri yaxınlığında aşıb. Hadisə nəticəsində o həyatını itirib. Xatırladaq ki, Meoni 2019-cu ilin dekabrında nazir vəzifəsində çalışıb.
Gürcüstan parlamentinin sədri istifa verib. Keçmiş sədr Arçel Talakvatsiya bu barədə keçirdiyi briefingdə məlumat verib. O deyib ki, Hakim Gürcü Arzusu partiyası bu posta vice-spiker Kaxa Kuçavanın təyin edilməsinə artıq qərar verib. Xatırladaq ki, Kaxa Kuçava həm də Gürcüstan-Azərbaycan parlamentləri arası dostluq qrupunun rəhbəridir. İstirahət gününə olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli hidrometeorologiya xidmətindən verilən məlumata görə, aprelin 25-də Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı gözlənilir. Arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Şimal-qərb küləyi, gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Bakıda gecə 11-13, gündüz 21-23 dərəcə isti olacaq. Atmosfer təzyiqi 763 mm civə sütunu təşkil edəcək nisbi rütubət gecə 65-75, gündüz 45-50% olacaq. Rayonlarda hava şəraiti əsasən yağmursuz olacaq. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 11-16 dərəcə, gündüz 24-29 dərəcə isti olacaq. Dağlarda gecə 5-10, gündüz 15-20 dərəcə isti olacaq. Sabah meteohəssas insanlar üçün də əlverişli hava olacaq. Bilək aprelin 25-də Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.